Salam əziz izləyicilər, bugün məni biz sizinlə balıq düzədən kağızdan bir boz qabdır. Birinci kağımızı boyuyoruq, baxın bu rəngə. Düzətdik biz. Özüm, baxa belə yosunlar düzəldirəm, çiftik və yapışdıracam orada. Bəli, siz də mənim bu balım. Əgər siz də belə bir balıq çəkmək istəyirsinizsə, videolarıma baxın və gəsək seyirlər düzəldirəm. Hələli, özünüzə yaxşı baxın.